Yeni vlogdan hər birinizi salamlayıram. Sizin üçün maraqlı bir ad günü vlogu düzəltmişəm və bu vlog neçə vaxtdır dediyim Alena'nın ad günü qonaqlığı ilə bağlıdır. Buna görə də biz bir gün əvvəlcədən belə alış-veriş etmişdik və bir çoxlarınız belə vlogları sevirsiniz, alış-verişlə bağlı olan. Buna görə də istədim ki, sizin üçün də çəkim nələr almışıq və sizə də xoş izləmələr. Belə bir yeni il hədiyyələri də almışdıq. Düzdür, yeni ilə hələ ki çox var, amma ki bizim evə gələcək uşaqlar üçün dedik ki, belə bir sürpriz də edək, uşaqlar sevinsinlər. Və alış-verişimiz də nəticədə bu qədər tutdu. 2 marketdən alış-veriş etmişdik və ümumi də bu qədər tutmuşdu. Və mən də başlayıram artıq bu aldıqlarımızı yerləşdirməyə ki, sonradan işimə rahat formada başlaya bilim. Hər şeydən əvvəl isə çalışıram ki, Alena'nın yeməyini hazırlayım. Çünki Alena hər şeydən önəmlidir. Onun yeməyi olanda mən də rahat oluram. Digər işlərimi rahat formada görə bilirəm. Yemək olmadıqda isə elə ağlım qalır ki, Alena'nın yeməyi yoxdur filan. Buna görə də elə işlərimə başlamamış dedim, yeməyini hazırlayım. Səhər evdən çıxanda isə belə toyuğu filan keçən dəfə sizinlə birlikdə yerləşdirmişdik. Onları da çıxardım ki, buzu açılsın, evə gəldikdən sonra rahat formada işimi görə bilim. Bundan sonra isə başlayıram göbələkləri soymağa. Bu göbələkləri mən milföy xəmirlərinin arasına qoyacağım. Yəni göbələk və özümdən əslində bir qarışım belə ortaya çıxarmışam deyim. Fileni keçən dəfə doğramışdıq. İndi o filə ilə birlikdə göbələyi bişirəcəm. Və soyduqdan sonra da rəndədən keçirilmiş pendirlə, Holland pendiri ilə qarışdırıb milföylərin arasına qoyacağım. Yəni bu qədər sadədir. Onsuz da prosesi siz görəcəksiniz. Yəni burada göbələkləri soyuram. 2 paçka almışdıq. Hamısını işlətmədim, düzdür. Bir neçəsini isə axşam üçün ayırdım və qızartdım. Çünki baldızım bizə gələcəkdi. İndi görəcəksiniz ki, onun üçün də yemək bişirirəm. Həm özümüz yeməliydik, yemək yeməmişdik axşam saat 9-a qədər və həm də baldızımgil bir gün əvvəldən gəlirdilər. Buna görə də o yeməyin yanında da bir neçə göbələk də qızartdı. Burada da yoldaşımın əllərini görürsünüz. Yoldaşım da mənə sağ olsun kömək edir. Birlikdə edirik, həm söhbət edirik, belə daha rahat olur işi görmək. Həm də onun da köməyi olmasaydı mən lap çox yorulardım. O mənə belə kömək elədi, ona görə də mən demək olar ki, yəni yorğunluq hiss eləmədim. Səsim biraz üstünüzə sağlıq, deyəsən mən qrip oluram, dəqiq bilmirəm, amma səsim heç yaxşı çıxmır. Buna görə də çalışacağım bu hissələrə musiqi yerləşdirim ki, siz də izləyərkən sıxılmayasınız. Burada isə videonu mən neçə dəfə tezləşdirmişəm. Buna görə də biz orada söhbət edirik və videonun səsi də çox qəribə çıxır. Buna görə də mən çalışacağım ki, bu hissələrə musiqi yerləşdirim. Siz də sıxılmadan izləyəsiniz.
Burada gördüyünüz kimi yoldaşım krabları doğrayır. Bunu marketdən almışdıq və krab salatında biz tez-tez istifadə edirik. Krab salatını da kimə maraqlı olsa mən sizinlə bölüşərəm. Mən isə soğanları doğrayıram, çünki aşqara bişirilməliyik. Bu mənim ikinci dəfədir ki, aşqara bişirməyimdir. Bundan əvvəl bişirdiyim də pis alınmamışdı və bu da ikinci dəfəmdir. Bu dəfə fərqli bir üsulla elədim. Əvvəllər bu şabalıdı filan hamısını ayrı-ayrı qovururdum soğanın yağında. Amma bu dəfə hamısını əlavə elədim və hamısını birlikdə qovurdum. Məncə belə daha rahat oldu və dadı da heç fərqlənmədi. Burada da ətin suyunu əslində süzmüşdüm. Burada isə dibini qatmaq istəmədim. Çünki deyəsən biraz kəfi gec yığmışdım. Buna görə də rəngi azca qaralmışdı suyunun. Və suyun da bir hissəsini Alinanın yeməyinə əlavə etmişdim. Bir hissəsini də belə aşqaraya əlavə etdim. Və çalışıram ki, tez-tez ətrafı toplayım ki, çox iş qarışmasın. Ortalıq düzənli olsun. Burada isə Sezar salatı üçün belə toyuqları qızardıram. Əslində buna çox şey vururlar. Mən bu dəfə sadə etmək istədim ki, işimi qarantiya alım. Qarantiya almaq istədim işimi ki, birdən dadı nəsə pis olar. Və sadə duz vuraraq bunu etdim. Nə qədər qab çıxmışdı, bir hissəsini yoldaşım yumuşdu, bir hissəsini də mən yuyuram, yoldaşım silir. Qab yumağı sevsəm də, qab silməyi heç sevmirəm. Yəni ikisini bir arada etməyi ümumiyyətlə sevmirəm. Ya qabı silmək, ya da ki, qabı yumağın tərəfdarıyam. Amma ikisini bir yerdə edəndə mənə çox sıxıcı gəlir. Buna görə də yoldaşım burada mənə kömək edir. Onun sayəsində də işlərim demək olar ki, yüngülləşir. Alina isə qaynanamla, yəni nənəsi ilə oynayır. Buna görə də işlərimi rahat formada görə bilirəm. Burada isə artıq başladım milföy xəmirlərinə bu içliyi yerləşdirməyə. Əvvəlcə belə bir şey yoxlamaq istədim ki, üstünə yəni Holland pendirini əlavə edim. Sonradan fikirləşdim ki, bundansa elə içliyin tərkibinə bunu Holland pendirini burada gördüyünüz kimi qarışdırsam daha yaxşı olar. Və dadı da super çıxmışdı. Son nəticəni deyəsən çəkməmişəm, amma stolun üzərində siz bunları görə bilərsiniz. Çox maraqlı və dadlı alınmışdı. Yemək bişirmə hissəsini çox uzatmaq istəmədim. Ona görə qısa-qısa kadrlar əlavə etdim və biz başlayırıq artıq evi bəzətməyə. Keçən dəfələrdə sizə göstərmişdim. Sizin maraqla izləmədiyiniz əvvəlki vloqlarımda bunların hamısını hardan aldığımızı filan göstərmişəm. Amma nədənsə son vloqlarım o qədər də həvəslə izlənilmir. Yəni izlənməsi çox aşağıdır. Bilmirəm səbəbi nədir. Ya izləyicilər artıq məndən sıxılıb, ya da nəsə YouTube-la bağlı bir problemdir. Çox izləyicinin qarşısına çıxmır. Buna görə də mənə dəstək olmağı unutmayın ki, mən də həvəslə sizin üçün yeni vloqlar çəkə bilim. Yəni inanın ki, o qədər motivasiya eləyir ki, bu şeylər məni belə izlənmə düşdüyü zaman mən də həvəsdən düşürəm. Buna görə də elə fikirləşirəm ki, yox, bir müddət mən də istirahət edeyim, heç nə çəkməyim. Sonradan artıq gözəl rəyləri filan gördükcə yenidən həvəslənirəm. Buna görə də çoxlu rəy yazmağı və kanalıma hələ də abunə olmamısınızsa, abunə olmağı da unutmayın ki, mən daha həvəslə işlər görüm. Burada isə belə dekorlarımızı artıq düzəldirik. Burada baldızım, yoldaşım köməklik eləyir və başlayırıq birlikdə köməkliklə evimizi bəzətməyə. Belə çox şar filan özümüz almadıq. Çünki qorxuram ki, partlayar filan, uşaq qorxar, Alina qorxar. Buna görə də şar almadıq. Amma belə təhlükəsiz formada dekorlardan istifadə elədik.
Artıq növbəti gündür və milföyləri mən həmin gün, bir gün əvvəl yəni buzluğa atmışdım. Səhər çıxarmışdıq onları və buzları açıldı. Bundan sonra isə üzərlərinə yumurtanı çəkirəm və küncüt və çörək otundan istifadə edərək üstlərini bəzəyib göndərirəm bişməyə. Burada isə baldızım Sezar salatının içliyini hazırlayır və iceberg kələmlərini doğrayır. Hərəmiz bir iş görürük ki, işlərimizi vaxtında çatdıra bilək və burada yoldaşım da ən çətin işi görür, kameranı idarə eləyir. Çünki mən belə olduğu zaman biraz tələsirəm. Hər dəqiqə telefonu götürüb nəsə çəkməyə, yəni insan çatdıra bilmir. Buna görə də yoldaşım sağ olsun bu vloqun əmələ gəlməsində dəstəyi çoxdur. Yəni beləliklə köməkli formada işlərimizi yekunlaşdırırıq. Bundan sonra isə mən keçirəm artıq masa düzənini etməyə və masamızı da bəzətməyə. Bunları bir gün əvvəldən də edə bilərdik. Sadəcə həmin gün çox yorulmuşdum. Buna görə də dedim, yəni qonaqlıq olan günü edərik bunları. Təxmini 12-13 nəfər olacaqdıq və bu masanın başına da bir masa əlavə etmişik. İndi bilmirəm, vloqda görəcəksiniz onu. Burada isə kiçik bir kaza oldu və bu qablarımın altı məndə tez-tez çıxırdı və belə bir kley tapmışdım. Keçən dəfə ikisini sizinlə birlikdə neçə ay bundan əvvəl yapışdırmışdıq. Ondan sonra heç qopma olmayıb. Bunu isə mən birinci dəfədir ki, istifadə edirəm və bu kley vasitəsilə indi də görəcəksiniz ki, necə rahat yapışır. Qızlar, bu arada bilinciklərim də çox yaxşı çıxmışdı. Ən çox qorxduğum yemək bilinciklər idi ki, ilk dəfə edirdim, amma dadı çox yaxşı olmuşdu. Yeyən hər kəs də çox bəyəndi. Burada isə dolmaları görürsünüz. Bu uzun dolmaları mən və baldızım birlikdə etmişik. Yumruları isə qaynanam. Yəni belə maraqlı bir görüntü ortaya çıxdı. Bundan sonra isə biz yanımızda olan Şərifəli restoranından 2 set demişdik, kebab seti. Və bu da setimizdir bizim. Boşqablara düzdük yoldaşımla birlikdə. Və bu setin daxilində də belə sac da var idi. Onu da əlavə elədik. Sac da dadlı idi. Düzdür, həmin günü yeyilmədi. O qədər yemək var idi ki, birdən-birə o qədər yemək belə ortaya çıxdı. Heç mən də o qədər olmağını gözləmirdim. Belə bişirdiyin zaman hiss eləmirsən. Amma sonradan gördüm ki, hər şey bol-bol idi. Və aşımızı da görürsünüz. Qaynanam da aş dəmləmişdi. Bundan sonra isə belə bir tortumuz da var idi. Tortu da sizin üçün çəkdim ki, kiməsə fikir olar. Bunu da Nərimanovda yerləşən elə Diyas Şirniyyat yerindən sifariş vermişdik. Biz bir neçə dəfə orada olmuşuq və tortlarının dadını da çox bəyənirdik və buna görə də elə oradan sifariş vermək istədik.
Tortun qiyməti isə 90 manat idi. Çatdırılma ilə birlikdə 95 manata ümumi bu tort yəni ortaya çıxdı. Tortun dadı da super idi. Yəni yeyən hər kəs bəyəndi. Biz tərkibini seçmişdik. Malina şokoladlı və həqiqətən də çox dadlı bir tort idi. Yəni o qədər ağır yeməklərin üstünə belə turş məzə dadı olan bir tort super getdi. Və burada da artıq biz çay süfrəsini düzəltmək istəyirik. Buna görə də tortu da hazırlayırıq əvvəldən. Və belə gördüyünüz kimi çox maraqlı bir vaxt da keçirdi. Alina da oynadı, həm də sevindi. Və ilk düzdür, çox adamı bir yerdə görəndə həm də yuxusu da gəlirdi, başladı ağlamağa. Ondan sonra yatdı, oyandı, düzəldi. Və özü də başladı, oynadı, maraqlı vaxt keçirdik hamımız birlikdə. Qızlar, bundan sonra isə keçirəm ümumi təmizliyə. Qabları düzdür, baldızım sağ olsun yumuşdu. İndi də mən başlayıram onları yerinə yerləşdirməyə. Və Alina da otaqda oynayırdı. Başladım tez-tez işlərimi görməyə ki, sonra da Alinanı yatıra bilim. Alina da sağ olsun yemək yemədi. Hazırladığım yeməyi də yemədi. Bilmirəm, başı çox qarışmışdı. Ancaq insanları görmək istəyirdi, oynamaq istəyirdi. Və buna görə də heç yeməyini də yemədi. Mən də başladım burada artıq təmizliyimi etməyə. Sizə də vlogumu bura qədər izlədiyinizə görə təşəkkür edirəm. Təbrik yazan hər kəsə təşəkkür edirəm. Əvvəlki vloqlarda da yazmışdınız. Sözlərinizi, xoş cümlələrinizi gördüm. Mən də daha da sevindim. Və təmizliyimlə də vlogu bitirəcəm artıq. İzlədiyiniz üçün çox sağ olun. Növbəti vloqlarda görüşmək ümidi ilə hələlik kanalıma da abunə olmağı unutmayın.